İranda qızların təhsil aldığı məktəblərə kütləvi zəhərlənmə halları davam edir. Molla rejiminin məmurları isə gülünç bir açıqlama verərək ölkənin təhlükəsizlik orqanlarının bununla bağlı hələlik heç bir iz tapmadıqlarını deyirlər. Bu gün də sosial şəbəkələrdə yayılan video görüntülərdə İranın bir neçə şəhər məktəblərində çox sayda qız şagirdin zəhərləndiyi və təcili tibbi yardım avtomobilləri ilə xəstəxanaya aparıldığı görülür. Məlumata görə son bir gün ərzində Tehranın Kərəc şəhərində yerləşən Sədr məktəbində Şahin şəhər bölgəsində Ali Yasin, Təbriz şəhərindəki İnqilab, Urmiya şəhərindəki Fərzənigan qız liseylərində, Xoy şəhərindəki orta məktəbdə qeydə alınan 5 ayrı hadisədə yüzlərlə qız şagirdin zəhərləndiyi bildirilir. Sosial fəalların yaydığı xəbərlərdə deyilir ki, kütləvi zəhərlənmələrə rejimin məktəblərdə həyata keçirdiyi kimyəvi hücumlar səbəb olur və bu səbəbdən ötən gün Cənubi Azərbaycanın Saqqız və Sulduz şəhərləri də daxil olmaqla ölkənin bir çox şəhərində əhali İran Molla hakimiyyətinə qarşı etiraza qalxıb nümayişlər keçiriblər. İran parlamentinin fakt araşdırıcı komissiyasının üzvü olan Əhməd Həsən Asəfəri adlı deputat isə deyib ki, İranın təhlükəsizlik orqanları bununla bağlı hələlik heç bir iz tapmayıblar. Maraqlıdır. Molla rejimi nəyi gizlədir? Etirazçıları və ya hicabsız qızları müəyyən edərək həbs edən bir rejim necə olur ki, ölkə boyu belə geniş miqyasda baş verən cinayətin səbəbkarlarını tapa bilmir?